İlgar dostumuzu dəvət edək. Tək yox, İlgar ilə yanaşı üstündə eləşən dostlar. Mən meydanı sizlərə verirəm. Buyurun, sözdə meydan da İlgar və onun dostlarındandır. Dəvət edirəm sizlərə, buyurun. Böyük məmnuniyyətlə. Bəli, zamini və tərifə çəşüşmü düdəm. İbrahim, tənə xoşbəxt bəbi. Sasur bəci. Qarabağ bəbi, xoşbəxt bəbi. Zakinənin bəbi, inşallah. Qədə xəyər bədəm. İbrahim, bizim kişi qardaşımız. İbrahim, səni təbrik edirəm. Xoşbəxt bəbi. Sən buna layım olursun. Dostlarımızın şərəfinə. Var olun dostlar. Elə isə gəlin İlqar dostumuzun şərəfinə. Alim, işdə olar o. Rahim. Seni bir tarif ikaz Hemen buş ve vas mı kavaz Dolmuş yılı kal bandı ha Dolmuş ötü palangı ha Dolmuş ötü palangı ha Çıxatayı şinə dayı, mədəş bu qəmbələngi ha, toluşu təpələngi ha, çıxatayı şinə dayı.